Tekrar al. Yoktan. Yine Ələkbərov Fuadın ikinci bir məqaləsi gedir. O da yine yoktan. Üçüncü İlgəm İsmailov. Azərbaycan Turizm və Menecment Universiteti. Koşulun mu? İlgəm Bey. Yoktu. Dövlət Bey Kıdırbekov. Kazakistan'dan. Koşulun mu? Kazak kardeş. Dövlət Bey. Yoktu. Mehmet Alparslan Kartal, Türkiye Kafkas Üniversitesi, Kars. Bu da yoktu. Ələkbər Cabbarlı, Naxçıvan Üniversitesi. Cabbarlı. Yoktu. 9. Kuraman Ağayeva, Bakı Devlet Üniversitesi, Bayramova İrade. Koşulun var mı? Ben buradayım. Bayramova İrade burada da. Xuraman Hanım gelecek, dönecek yani. Buyurun. Söz sizindir. Xuraman Hanım plenar iclasda benim beraber Bəli, teyit hazırladım. dinlədik. Xuraman Hanım'ın Dinlədik. Bu dövlət məqaləsini. məqamında ben canlı şahit oldum. Çok sağ olun. Müəllim, salam belə ki, mən buradayam. Ələkbər Aha. Cabbarlı, Naxçıvan Dövlət Universiteti. Ha, bu dakika bu hanım çıkış eləsin. Ondan sonra sözü verək sizə. Bəli. Oğlum, Hanım, hoş. İradə hanım çıkış eləyin. Mən üzr istəyirəm. Mənim məqalə bərabər tez hazırladığımız Xuraman xanım plenar iclasda çıxış elədi. Ehtiyac var mı mənim də yenidən çıxış eləməyə? Yok. İhtiyacı yok da. O Hanım ihtiyacı zaman yok. oldu. Sağ olun. Teşekkür Oldu. ederim. Ələkbər Bey. Bəli. Cabbarlı, Naxçıvan. Bəli, bəli, bəli. Eşidirəm sizi Eşidirəm. kardeş. Eşidirəm. Salam eləyim. Salam. Əvvəla sizi və bütün bu simpozyumun təşkilatçılarını hamısını salamlayıram. Hamınıza dünən, bu günləri, sabah qeyd olunan müqəddəs Qurban Bayramı günü münasibətilə hamınızı təbrik edirəm. Sizə həyatda möhkəm can sağlığı, uzun ömür arz edirəm. Həmişə olduğu kimi bu gün də yenə dünyada bu Qurban müqəddəs Qurban Bayramı qoysuyuq, barışıq və tərəqqi, xoşbəxtlik içərisində qeyd olunsun və bütün dünya halkları, dünya millətləri bizdən buradan örnək olaraq hər şey götürsünlər. Teşekkür ederim. Çok Gelin. sağ olun. Hele. Eşire Melli. Ekber İnternet kasıldı. Aha. Alo. Bəli. Daha ben çıkış edeyim ona kimi. İsmail Hoca, İsmail Namaz o. Olar. Ben de sizi salamlayıram. Çok sağ olun. Kurban Bayramınızı tebrik ediyorum. Bütün konferans iştirakçılarını. Azerbaycan Diller Üniversitesi'nin ve Azerbaycan Üniversitesi'nin baş müellimi, tarih üzere felsefe doktoru Şah İsmail Namazoğlu İsmailov. Çok güzel. Benim mevzum 2020-2023 yıl zaman aralığında Azerbaycan-Türkiye münasibetlerine kısa bakış. 30 yıl dağıdılıb məhv edilən ərazilərdə Qarabağ zəfərindən sonra Azərbaycanın başladığı quruculuq bərpa işləri dövlətimizin apardığı siyasətin əyani təzahürüdür. Əlamətdar aldır ki, Azərbaycan ərazi bütövlüyünün bərpası daimi öz məsələsi kimi
Yanaşan kardeş Türkiye işgaldan azad olunan ərazilərdə bərpa və quruculuq işlərinin aparılmasında öz ölkəmizlə çiyin-çiyinədir. Mən mərzəmi qısa danışacağım. 5 dəqiqə vaxt ayıracağım ki, yəni vaxtınıza almayayım. Çox sağ olun. İlk öncə deyirəm. Prezident İlham Əliyevin dediyi kimi, azad edilmiş ərazilərin təbii və iqlim və coğrafiyası elədir ki, burada həm heyvandarlıqla Ələkbər bəy, Ələkbər müəllim. Bu Bəli, eşidirəm. Qardaş, sonra siz yenə davam edin. Mən danışayım. Yox, o baş yolda yarımçıq kalmasın. Danışsın, sonra siz davam edersiniz. Başla. Həm heyvandarlıqla çox geniş miqyaslı məşğul olmaq olar. Xüsusilə Laçın, Kəlbəcər, o cümlədən Qubadlı, Zəngilan rayonlarında. Həm də əkinçiliklə daha çox Ağdam, Füzuli, Xocavan və Cəbrayıl eyni zamanda Zəngilan, Qubadlı rayonlarında. Azad edilmiş ərazilərdə birinci agropark məhz yenə Zəngilan rayonunda yaradılır. Prezident Rəcəb Ərdoğanın Şuşaya səfəri, sonra Füzuli Beynəlxalq Hava Limanının açılışında iştirakı bir daha nümayiş etdirdi ki, Azərbaycan-Türkiyə qardaşlığı, müttəfiqliyi əbədi və dönməzdir. Bu qardaşlıq və müttəfiqlik Azərbaycan Prezidenti İlham Əliyevin və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın Polat kimi möhkəm liderlik iradəsindən qaynaqlanaraq davamlı birlik və inkişaf strategiyasının təntənəsidir. 2021-ci il 15 iyul, iyunun 15-də Şuşa şəhərində imzalanan Azərbaycan və Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında bəyannamə iki qardaş ölkənin birlik həmrəliyinin tərənnümü olmaqla bərabər özündə üç mühüm tarixi ehtiva edir. Birinci, bu bəyannamə tarixi Kars müqaviləsinin yeni çalarlarından təsdiqlədi. İkinci, bu sənəd Ulu Öndər Heydər Əliyevin xilaskarlıq missiyasını özündə yaşadan Milli Qurtuluş günündə imzalandı. Üçüncü isə iki qardaş lider tarixi sənədə Qafqazın incisi Türk dünyasının qeyrət qalası sayılan Şuşada imza attılar. Şuşa bəyannaməsində Azərbaycan Respublikası və Türkiyə Respublikası müstəqillik, suverenlik, ərazi bütövlüyü beynəlxalq səviyyədə tanınmış, sərhədlərin toxunulmazlığı, dövlətin daxili işlərinə qarışmama prinsiplərini rəhbər tutaraq təsbit edir. Tərəflərin region və beynəlxalq miqyasda sabitlik, rifah vasitəsilə sülh, dostluq, mehriban qonşuluğa əslanaraq beynəlxalq münasibətləri inkişaf etdirilməsi, eləcə də münaqişələrin regional, qlobal təhlükəsizlik, sabitlik məsələlərinin həlli istiqamətində birgə səylər göstərdikləri qeyd edilir. Həmçinin tərəflərinin hər hansı birinin onun müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına və təhlükəsizliyinə qarşı üçüncü devlet və dövlətlər tərəfindən təhdid və təcavüz edildiyi təqdirdə tərəflər birgə məsləhətləşmələr apararaq bu təhdid və təcavüzün aradan qaldırılması məqsədilə Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin məqsəd və prinsiplərinə müvafiq təşəbbüs həyata keçirəcəklərini, bir-birini BMT-nin nizamnaməsinə uyğun zəruri yardım göstərəcəklərini öhdələrinə götürmüşdülər. Bəs etdiyimiz kimi 2-ci Qarabağ müharibəsində qazanılan rəşadətli qələbə, əməkdaşlıq, faydalı münasibətlər baxımından Azərbaycan və Türkiyəyə olan geosiyasi ehtiyacı əhəmiyyətli dərəcədə artırdı. Məhz bu qələbə nəticəsində artıq beynəlxalq platformada münaqişədən deyil, əməkdaşlıq inkişafına danışılır. Bu mövzuda ön sırada Zəngəzur dəhlizi dayanır.
14 iyul tarixində Türkiyənin Ədalət və İnkişaf Partiyasının sədrinin birinci müavini Binəli Yıldırımın qəbul etdiyi İlham Əliyev qəbul edən İlham Əliyev görüşdə Rəcəb Tayyip Erdoğanın Türkiyə prezidenti seçildikdən sonra ilk səfərini Azərbaycana etməsini, bunun dövlət səfəri statusunda həyata keçirilməsini qeyd etmişdi. Eyni zamanda olduğu kimi bu səfərin çox səmərəli keçdiyini vurgulanmışdı. Azərbaycan prezidenti İlham Əliyevin liderliyində azadlığa qovuşan Qarabağı yenidən canlandıran işlərin vaxtında təqib edildiyini vurgulayıb. Azərbaycanın incisi olan Şuşanın tarixi görkəminə qovuşmaq çox mühümdür deyə vurgulayan Türkiyəli nazir sözlərinə görə regionda bərpa işlərinin reallaşmasına turizm potensialının və imkanlarının genişləndirilməsinə ehtiyac duyulduğunu qeyd edir. Diqqətinizə görə çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun, edirik. Məllim. Təşəkkür edirik. Sual olan var mı Məllimə? Yoxdursa, yox. Ələkbər Məllim, davam edin. Bəli. Bəli. Sağ olun. Bəli. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Qeyd etdim ki, bayaq Araz Türk xata yüzündən aparan yol. Çox gözəl mövzudur. Bəli. Bəli, bəli. Qısaca olaraq qeyd edim ki, Araz Türk Cumhuriyyətinə, Türk Respublikasına gedən yol çox keşməkeşli olmuşdu və onun çox dərin səbəbləri, kökləri vardır. Belə ki, əgər bir az öncə qısaca xatırlatmaq istəyirəm ki, 1804-cü ildə başlanan Rus-İran müharibəsi 1813-cü ildə Gülüstan sülh müqaviləsi ilə başa çatdıraraq Azərbaycanın demək Naxçıvan və Ermənistan istisna olmaq şərtilə şimal hissəsi başdan başa Rusiyanın tərkibinə keçmişdir. İkinci Rus-İran müharibəsi 1826-1828-ci illərdə baş verən müharibənin nəticəsində hamımıza məlum olduğu kimi 28-ci ildə fevral ayının 9-unda bağlanan Türkmənçay sülh müqaviləsi ilə bağlı olaraq Ermənistan demək İrəvan və Naxçıvan da Rusiya demək tərkibinə daxil edilmişdir. Bundan sonra başlanan, baş verən ictimai, iqtisadi, sosial həyatımızda elə hadisələr, elə dövrlər olmuşdur ki, bu 19-cu əsrin 30-cu illərindən başlayaraq Azərbaycanın istər idarə inzibatı idarə etmək sistemində və istər Azərbaycanın yaradılan qubernatorluq sistemində bu idarəçilik sistemində yaranan təzadlar və Rusiyanın yürütmüş olduğu siyasət nəticəsində demək olar ki, 1900-lü ilin əvvəllərinin, yəni 20-ci yüzilliyin əvvəllərində də özünün müəyyən mənada öz təsirini göstərmişdir. Heç təsadüfi deyil ki, 20-ci yüzilliyin əvvəllərində Azərbaycanın bir sıra bölgələrində olduğu kimi Azərbaycanın ayrılma tərkib hissəsi olan Naxçıvanda da hadisələr o qədər bir-birinə qarışmışdı, o qədər mürəkkəbləşmişdi ki, bu hadisələrə önəm verən, bu hadisələri dəstəkləyən və hadisələrə öz münasibətini bildirən bir sıra qüvvələr olmasına baxmayaraq, lakin Azərbaycan Xalq Demokratik Cumhuriyyətinin özünün vəziyyəti olduqca ağır olduğundan Naxçıvana heç bir köməklik demək edə bilmədiyindən Naxçıvan çıxılmaz vəziyyətdə qalmışdır. Və onu da qeyd edim ki, Naxçıvanda 1957-ci ildə birinci Rus inqilabının da təsiri Rusiyada olduğu kimi Azərbaycanda ucqar vilayətlərində öz təsirini, mənfi təsirini göstərməyə bilməzdi. 20-ci yüzilliyin əvvəllərində hamımıza məlum olduğu kimi 1905-1907-ci illərdə burada ermənilərin törətdikləri, vəhşiliklər, ermənilərin törətdikləri cinayətlər Naxçıvanda demək olar ki, elə bir hala
gəlib çatmışdı ki, burada onun qarşısını almaq qeyri-mümkün idi. Bir məsələ də nəzər diqqətimə çatdıraq ki, hələ demək 20-ci yüzilliyin ilk əvvəllərində Azərbaycanda olan hümmət təşkilatının və bu təşkilatın demokratik ideyaları ilə Naxçıvan zəhmətkeşlərin Naxçıvanın demokratik qüvvələr də silahlanaraq özlərini ərazi bütövlüyünü erməni təcavüzündən qorunmaq üçün əlindən gələni edirdilər. Hamısı məlum olduğu kimi Birinci Dünya Müharibəsi başa çatdıqdan sonra Dünya Müharibəsinin noyabrın 30-unda bağlanmış Mudros sülh müqaviləsinə əsasən, düz bu sülh ağır sülh idi, şərtləri də ağır idi. Bu sülh şərtinə görə, sülhə görə Türkiyə Cənubi Qafqazdan öz ordularını çıxartmağa məcbur qalmışdı. Yəni 1905-7-ci illərdə erməni təcavüzkarlığı burada öz seçim niyyətlərini həyata keçirməklə yanaşı, Naxçıvanda elə bir vəziyyət yaratmışdı ki, bu vəziyyəti demək olar ki, heç bu vəziyyət öz icrasından çıxmışdı. 1918-ci ildə yenidən ermənilərin Naxçıvanda törətdikləri bu qanlı cinayətlərdə elə bir demək ki, mühüm anlaşılmazlıq yaranmışdı ki, heç cürə, heç vəslə bunu aradan götürmək, qaldırmaq mümkün deyildi. Ermənilərə qarşı bu təcavüzkarlar, hətta onu qeyd etmələr ki, Andralkin dəstələri Naxçıvanın Cəhri bölgəsinə yaxın gəlmişdi. Və təsadüfi deyil ki, Araz boyu istiqamətində, Nehrəndə, demək olar ki, erməni təcavüzkarlığına qarşı, hətta Nehrəndə əhali ayağa qalxaraq qadınları tövləyə yığmış və demiş ki, Andranika qarşı mübarizə aparırıq. Əgər qələbə çaldıq, çalmadıq, məğlub olsa onda ora yığan qadınları demək olar ki, yandırıb məhk etməli ki, düşmənin əlinə keçməsin. Bütün bunlar onu göstərirdi ki, Naxçıvanın bu dövr hadisələri hər tərəfli, yəni bunu aradan qaldırma üçün, kömək etmək üçün Naxçıvanda demokratik qüvvələrin həllini başa vurmaq üçün ilk növbədə Naxçıvanda demək olar ki, hələ vaxtı ilə İrəvan, hamıza məlum olduğu kimi 1840-cı ildə İrəvan da daxil olmaqla Naxçıvan xanlığı demək olar ki, Rusiya birləşdirmişdi. Və təsadüfü deyil ki, bu illərdə aparılan bu ictimai siyasi vəziyyət ona gətirib apardı ki, dediyimiz kimi artıq Naxçıvanda Araz Türk Respublikasının yaradılması, onun yerli idarəçilik orqanlarının yaradılması və bu yerli idarəçilik orqanları Naxçıvanda erməni təcavüzkarlığına qarşı və erməni vilayətinin yaradılıb fəaliyyət göstərməsinə qarşı mübarizə aparsın, Naxçıvanı bu xətadan, bəladan hifz etsin. Hamımıza məlum olduğu kimi 1918-ci ilin noyabr ayının 3-ündə 6 ay fəaliyyət göstərən Araz Türk Respublikası yaradıldı. Araz Türk Respublikasının yaradılması, onun həyata keçirdiyi bir sıra ictimai iqtisadi tədbirlər Naxçıvanı bu xətadan, bəladan hifz etdi və Naxçıvanda yaranmış Araz Türk Respublikası az müddət yaşamasına baxmayaraq, demək fəaliyyəti o qədər dərin, o qədər geniş olmuşdu ki, Naxçıvanın taleyini həll edə bilmişdi. Biz, yəni bura qədər gələn yolu qısaca nəzər saldıq, amma Araz Türk Respublikasının yaradılması və burada yerli idarəçiliyin yaradılması, eyni zamanda Naxçıvan nümayəndələrinin Azərbaycan parlamentində iştirakı ilə bağlı olan məsələləri növbəti Allah göstərir çıxışlarımızın birisində demək edəcək. Sağ olun, İnşallah. Var olun. İnşallah. Təşəkkürlər. Suallar var mı müəllimə? Yoxdur. Təşəkkür edirəm müəllim. Çox sağ olun. Minnətdaram. Gözünüz gözəl mövzudur. Elvar Əliyev, Azərbaycan Texniki Universitetindən qoşulun mu? Yoxdur.
Ceyhun Beylerov, Tuğla şehrinden. Ceyhun Beylerov, koşulun mu? Yoxdur. Əlsağa müəllim, Rus xarici vətəndaşlar, yəni xaricilər qoşula bilmədi, çünki bu gün iş günüdür. Aydındır, Biz də ona görə xaricilər təxminən olmayacaqlar. Kemalə Quliyeva, Azərbaycan Dillər Universitetindən. Qoşulun mu? Kemalə xanım. Yox. Adətən burada yuxarıda göstərilir kim var, kim yox. Aha, bir dəqiqə. Məsələn, Kərimova Ülkər var burada, İradə Bayramova var, Yaqut Qasımova. İradə xanım deyəsən şeydə plenar iclasda çıxış eləyib. Sonra Kərimova axı bizim yadda yoxdur. İradə xanım, mən də çıxış elədim, Qasımova Yaqut. Aha, hə, bəli, çıxış eləmişsiniz. Nəsə 14-cü adam Şəbnəm Əliyeva, Naxçıvan Müəllimlər Universitetindən. Salamlayıram hər birinizi. Mənim mövzum Heydər Əliyev müasir Azərbaycan ordusunun qurucusudur. Bəli. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin mövcudluğu və şərəfli tarixi, Azərbaycan xalqının ümumi lideri, zamanəmizin böyük şəxsiyyəti, bütün ömrünü xalqının müstəqilliyi uğrunda mübarizəyə həsr etmiş, unudulmaz lider Heydər Əliyevin adı ilə sıx bağlıdır. Çünki bugünkü Azərbaycan ordusunun qurulması, inkişafı, möhkəmlənməsi Heydər Əliyevin yorulmaz fəaliyyətinin, dövlətçilik təfəkkürünün, siyasi uzaqgörənliyinin və təşkilatçılıq qabiliyyətinin məntiqi nəticəsidir. 20-ci əsrin 70-ci illəri Azərbaycan xalqının həyatı və taliyində əlamətdar hadisələrlə zəncindir. Keçmiş Sovet Sosialist Respublikaların təkibində olmasına baxmayaraq, Azərbaycan tərəqqi və inkişaf yoluna qədəm qoymuş, ölkəmiz elm, mədəniyyət, incəsənət, ordu, təhsil, səhiyyə və digər sahələrdə öz intibah dövrünü yaşamışdır. Böyük şəxsiyyətin Azərbaycan xalqı qarşısında tarixi xidmətlərinin biri də müasir Azərbaycan ordusunun memarı olmasıdır. Müstəqilliyimizin və ərazi bütövlüyümüzün etibarlı qarantı olan bugünkü cüzü Azərbaycan ordusu xalqımızın ümumi lideri Heydər Əliyevin şah əsərlərindən biridir. Və zaman ötdükcə, nəsillər dəyişdikcə, möhkəmlənən və inkişaf edən Azərbaycan ordusu Heydər Əliyevin adını və əməllərini özündə daim yaşadacaqdır. Heydər Əliyev Azərbaycanlı gənclərin Bakı Ali Birləşmiş Komandanlıq və Bakı Ali Hərbi Dənizlik Məktəblərinə, eləcə də SSR-nin digər hərbi məktəblərinə güzəştli şərtlərlə qəbul edilməsinə nail olmuşdur. O, Azərbaycanın müstəqilliyi əldə etməsinə 20 il öncə Milli Hərbi Kadr Hazırlığı üzrə zəruri bazanın ən yüksək səviyyədə təşkilini həyata keçirib. 91-ci ildə Azərbaycan dövlət müstəqilliyi bərpasından sonra ölkədə ictimai-siyasi vəziyyət olduqca gərgin idi. Azərbaycan Silahlı Qüvvələrinin yaradılması haqqında qərar qəbul olunsa da, bu sadəcə olaraq kağız üzərində qalmışdı. Ordunun mərkəzləşdirilmiş maddi-texniki təminatı əhəmiyyətli dərəcədə yaxşılaşdırılaraq şəxsi heyətin döyüş ruhu yüksəldildi. Ordu quruculuğunun müxtəlif sahələrlə bağlı zəruri qanunlar qəbul edilərək silahlı qüvvələrin mükəmməl qanunvericilik bazası yaradıldı. Azərbaycan ordusu gücləndikcə Azərbaycan dövlətinin beynəlxalq münasibətlər sistemindəki mövqeləri də əhəmiyyətli dərəcədə güclənməyə başlamışdır. Azərbaycan öz milli maraqlarını qlobal müstəvidə daha inamla müdafiə etməyə başlamışdır. Müstəqillik əldə etdikdən sonra 93-cü ildə Heydər Əliyevin xalqın tələbi ilə yenidən hakimiyyətə qayıdışı isə müstəqil Azərbaycanın taliyində o cümlədən ordu quruculuğu işində əsaslı dönüş yaratdı. Azərbaycan öz müstəqilliyini bərpa etdiyi 91-ci ildən başlayaraq Silahlı Qüvvələr günü hər il oktyabr ayının 9-unda qeyd olunurdu. Lakin Heydər Əliyevin 98-ci il mayın 22-sində imzaladığı fərmanla 26 iyun Azərbaycan Respublikası Silahlı Qüvvələr kimi günü kimi elan olunmuşdur. Tarixi həqiqətlərin və milli ordu quruculuğunda varislik ənənələrinin bərpa edilməsi baxımından böyük əhəmiyyətə malik olan belə bir tarixi hadisənin müəllifi də məhz Ulu Öndər Heydər Əliyevdir. Ordu quruculuğu bu gün Azərbaycanda dövlət siyasətidir. Müstəqil Azərbaycanda ordu quruculuğu prosesi Prezident İlham Əliyevin rəhbərliyi ilə tamamilə yeni bir mərhələyə qədəm qoymuşdur. Ali Baş Komandanın diqqət və qayğısı sayəsində hərbiçilərin peşəkarlığının artırılması, şəxsi heyətin döyüş ruhunu və mənəvi psixoloji hazırlığının yüksəldilməsi, silahlı qüvvələrimizin ən müasir silah və texnika ilə təchizatı daim ön plandadır. Orduda keçirilən islahatların nəticəsidir ki, Azərbaycan əsgəri havada, suda və quruda vətənin maraqlarını şərəflə qoruyur, müdafiə sistemi təkmilləşdirilir.
Qoşunların döyüş qabiliyyəti yüksək səviyyədə saxlanılır. Həyata keçirilən islahatlar nəticəsində bütün qoşun növləri, müasir silah, texnika və avtomatlaşmış idarəetmə sistemləri, o cümlədən müasir yalim atəşli reaktiv sistemlərlə komplektləşdirilib. Bu gün Azərbaycan ordusu ən müasir silahlarla təchiz edilib. O cümlədən Azərbaycanda istehsal olan hərbi təyinatlı məhsullar ordumuzun potensialını gücləndirir. Nəticədə Azərbaycan silahlı qüvvələri qısa müddətdə regionun ən qüdrətli ordusuna çevrilmişdir. Azərbaycan ordusu Cənubi Qafqazda birinci, dünyada ən güclü iç 50 ordu sırasında yer alır. Son 50 ilin müharibələr tarixinə fikir versək, görərik ki, başlanan bir çox hərbi əməliyyatlar münaqişənin sonlanmasına deyil, daha da alovlanmasına gətirib çıxarıb. Zaman Heydər Əliyevin nə qədər böyük siyasətçi, uzaq görən və tədbirli dövlət başçısı olduğunu tarixi zəfərimizlə sübuta yetirdi. Heydər Əliyev bu prinsipə üstünlük verirdi ki, sülh istəyirsənsə müharibəyə hazır olmalısan. Məhz bu prinsipə sadiq qalmaqla Azərbaycan Ali Baş Komandanı İlham Əliyev uzun illər ordu qurucusuna xüsusi diqqət yetirərək tarixi zəfərimiz üçün ordumuzu hər cəhətdən yüksək hazırlıq səviyyəsinə çatdırdı. İki fərqli siyasi sistemdə şərəfli bir tarix yazan, Azərbaycan ərazi bütövlüyü məsələsini həmişə ön planda saxlayan ulu öndərin ən böyük arzusu işğal olunmuş torpaqlarımızı azad etmək idi. Şuşasız Qarabağ, Qarabağsız Azərbaycan yoxdur deyən ulu öndər, özü qədər inandığı, siyasi varis kimi müəyyən etdiyi övladı İlham Əliyevin Azərbaycan ərazi bütövlüyünü bərpa edəcəyinə əmin idi. Layiqli davamcı İlham Əliyev isə atasını sona çatdıra bilmədiyi işləri uğurla həyata keçirdi. Azərbaycanı daha da gücləndirdi. 2016-cı ildə aprel zəfəri düşməni və havadarlarını silkələdi. 44 günlük vətən müharibəsi isə gözlənilən anı yetişdirdi. 30 il Qarabağ həsrəti ilə alışıb yanan ürəklərin fəryadı, 30 il Qarabağa qayıdacaq ümidi ilə yaşayan insanların duaları bu qələbənin gerçəkləşməsi uğrunda dövlətimizin apardığı ədalətli siyasi mübarizə, diplomatik danışıqlar və ordu quruculuğu nəhayət ki zəfər gününü gətirdi. Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində Azərbaycan şanlı və parlaq qələbəyə nail oldu. Bu baxımdan Azərbaycan xalqının bu qələbəsi fövqəladə əhəmiyyətə malikdir. Azərbaycan xalqının birliyi, müzəffər Ali Baş Komandanın dəmir iradəsi, sarsılmaz qətiyyəti, şanlı ordumuzun qüdrəti, qəlbi vətən eşqi ilə dolub daşan hərbiçilərin, eləcə də hər bir Azərbaycanın birliyi sayəsində Azərbaycan xalqı zəfər qazandı. Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə ordumuzun həyata keçirdiyi dəmir yumruq əməliyyatı isə dünya hərb tarixinə düşərək aparıcı hərbi mərkəzlər və mütəxəssislər tərəfindən diqqətlə öyrənilir. Torpaqlarımızın işğaldan azad edilməsi həm də ulu öndər Heydər Əliyevin arzularının reallaşması idi. Bugünkü milli birliyimizin, ordumuzun gücü ulu öndər Heydər Əliyevin uzaq görənliyinin nəticəsidir. Bugün Azərbaycan ordusu da dünyanın ən güclü ordu sıralarında yer alır və bizə 30 ildə gözlədiyimiz qələbə sevincini yaşadık. Bu zəfər də ulu öndər Heydər Əliyevin, onun layiqli varisi Prezident İlham Əliyevin və gücləndikcə qələbə qazanan, qazandıqca güclənən Azərbaycan ordusunun şah əsəridir. Ulu öndər Heydər Əliyevin arzuladığı bugün ulu öndər Heydər Əliyevin arzuladığı Azərbaycan var. Güclü, qüdrətli Azərbaycan. Qarabağ, onun tacı Şuşa artıq tarixi sahibinin Azərbaycan xalqınındır. Artıq 3 ildir ki, ordu gününü Azərbaycan ərazi bütövlüyü bərpa olunmuş şəkildə qeyd edir. Tarix yazan şanlı ordu, günün mübarək. Çox sağ olun Şəbnəm xanım. Təşəkkür edirəm. Şəbnəm xanıma sualla olan var mı? Yox. Nübar Bayramova. Nübar xanım. Eyniylə həmin mövzuda çıxış eləyir. Nüvar Bayramova, Azərbaycan Pedagoji Universitetinin Quba filialı. Yoxdur. Növbəti, Minayə Məmmədova, Azərbaycan Pedagoji Universiteti. Ordunun yaranmasında Ulu Öndər Heydər Əliyevin rolu. Yoxdur. Deməli, bir dəqiqə. Yoxdur. Bir-bir çıxdılar niyəsə. Yəqin indi onları da başa düşürəm. Bayram günləri. Bayramdır, aydındır. Bir də bir də evə qonaq gələn var, özü qonaq gedən var. Problem yoxdur. Mənə elə gəlir ki, hamı çıxış elədi. Başqa heç kəsi görmürəm mən burada. Yerdə qalanlarımızı yoxlayaq mı? Bəli. Mehriban Qurbanova, Azərbaycan Dillər Universitetindən, yoxdur. Yoxdur xanım. Ülkər Kərimova, adın çəkdiz bayaqlara. Aha. Qoşulmuş deyəsən. Qoşulub, bəli. Bəli. Ülkər xanım,
Səsiniz gəlmir Ülker xanım. Bəli, bəli, salam, hər vaxtınız xeyir. Mənim çıxışım Ulu olmamalıdır. Önlərin sağlığında bıraxdığı iz. Çox gözəl. Bəli, mən çıxış eləməyəcəydim bugün, ona görə belə bir təklifdə bulunmamışdım. Yoxdur. Hə, problem yoxdur. Problem yoxdur. Yəni, məqaləniz çap olunur. Bəli, bəli. Problem yoxdur. Heç bir problem yoxdur. Çox sağ olun. Mən çıxış eləmək istəmiriz. Eyb yoxdur. Aha. 19. Əzağa mənim hamı Bayramova. Heç kəs yoxdur, hamı çıxdı. İradə Bayramova buradadır. Amma İradə Bayramova deyə əgər səhv eləmirəmsə, deməli Xuraman xanımla bir yerdə məqalə yazdılar, bəli onlar. Onlar çıxış elədilər. Sonra növbəti Irina Kuzetsova, o da yəqin ki, qoşulacaq, bilməyəcək. Sonra Çindən bir tələbə Seopin Çin mədəniyyətinin müxtəlifliyi mövzusunda çıxış eləməlidir. Əzağa müəllim, bir siz qalmışsınız, bir mənə, bir də Kərimova Ürkər. Lap məktubat yadıma düşdü. Bir də Siddiqə Fərzəliyeva. Yəqin ki, o da yoxdur, Naxçıvan Universiteti. Hə, Naxçıvan Universitetindən. Hə. Çox təəssüflər olsun ki, biz ayın 26-sında keçirmək istəyirdik. Amma ayın 26-sı Azərbaycandan hamı bizə yazdı ki, bəs bizdə iş günüdür, şənbə günü və bazar günü. Ona görə məcbur olduq, keçirdik. Keçirəndə də o birilər iştirak eləyə bilmədi. Nə isə. Elma babam, təşəkkür eləyirəm sizə. Mən sizə təşəkkür eləyirəm. Birinci bu gözəl mövzularla çıxış eləyirlər. İşlər istəməz Azərbaycan o elmi ictimaiyyətini hərəkətə gətirir, fəallıq yaradır. Bu bir növ yeni axtarışları onları cəlb edir. Əlbəttə bunların çap işi bu onlarda yeni axtarışlar yaratmağa sövq eləyir və bu da Azərbaycan elminin, ümumiyyətlə, bütövlükdə dünya elminin inkişafında öz müsbət təsirini göstərir. Sağ olun ki, belə konferanslar keçirməklə hər ayda müntəzəm şəkildə bizim elə şəxsən şöbəmizin özündə neçə nəfər sizə qoşulubdur tədbirlərdən, bəlkə tədbirlərdən. Mən sizə təşəkkür edirəm və onu da qeyd eləmək istəyirəm ki, biz çalışırıq, indi diaspora ilə də danışıqlar aparırıq ki, quru sərhəd bizdə bağlıdır, amma biz oktyabrda üz-üzə həm onlayn keçirəcəyik. Yəni, kim gəlmək istəsə Karsa, o gələcək. Diaspora ilə danışırıq, yəqin bu konferans iştirakçılarını o sərhəddən deməli, buraxmaq məsələsi var da. Bilirsiniz ki, sərhədlər bağlıdır. İndi inşallah o oktyabrda keçirdiyimiz konferans haqqında məlumatı bir 10-15 günə biz verəcəyik. Aha. İndi hamınızı Karsda görməyə şad olarıq. Çox sağ olun. Məmnuniyyətlə sizi Karsda görürük. Axırda dediniz ilə qalan bizik. Axırda mən çıxış eləmək istərdim, ancaq mən bilirəm ki, çap olunacaq inşallah istənilən adam. Artıq çap olunub. Mən sabah səhər Allah qoysa jurnalı saytda yerləşdirəcəm. Çox sağ olun. Qurban bayramınızı təbrik eləyirəm. Təşəkkür edirəm. Ordu gününüzlə əlaqədar keçirdiyiniz bu tədbir simpozium ordumuzun elə böyük nailiyyətlərinin bir növ işıqlandırılmasıdır. Bu Qurban bayramı günü müqəddəs günə düşüb. Bu da xalqımızın, ümumiyyətlə bütün Türk dünyasının o müqəddəs günlərini çox olsun. Belə işıqlı günlərimizdə biz həmişə müsbət nailiyyətlərlə o hadisələri qeyd edirik. Çox sağ olun, minnətdaram. Təşəkkür eləyirəm. Sağ olun. Minnətdarım bildirirəm. Çıxa bilərsiniz. Yəni, orada aşağıda tıklayırsınız ki, bilmirəm indi sizdə rus dilindədir, Azərbaycan dilindədir, nə? Çıxmaq olar da orada aşağıda tıklayırsınız ki, çıxıram. Bəli. Mən də gedim o biri otaqlara gəzim.